Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 57, sual 9. Bu sualımız şifreler əməlləri mövzusuna aiddir. Bizə 2 ədəd toplama əməli verilmişdir. Biz toplama əməllərimizi yerinə yetirib şəkillərin ifadə etdiyi ədədi tapmalıyıq. Birinci əməlimizdən başlaya bilməliyik, çünki təklik mərtəbə vahidi və cəm məçhuldur. Ən azından ya cəm, ya da toplananlardan biri məlum olmalıdır ki, biz məçhul toplananı tapaq və ya toplananların hər ikisi məlum olmalıdır, biz cəmi tapmalıyıq. Amma burada həm toplanan, həm də cəm məçhuldur. Ona görə biz ikinci əməlimizdən başlayaq. İkinci əməldə iki eyni şəkil verilib və bu şəkillərin cəmi 14-ü bərabər olaraq göstərilib. Biz eyni ədədin cəmi şəklində 14-ü almalıyıq. 7 üstəgəl 7 cəmini hesablasaq, həm cəmdə 14 alarıq, həm də toplananlar eyni bir ədəd olar. Deməli, verilən şəkillər 7-yə bərabərdir. Bu şəkil birinci əməlimizdə də olduğuna görə buraya da 7 qeyd edirik. İndi isə əməlimizi yerinə yetirməyə başlayaq. 3-ün üzərinə neçə gəlsək cəmdə 7 alınır. 3 üstə gəl 4 bərabərdir 7, 2 üstə gəl 2 bərabərdir 4-ə. Deməli, biz müəyyən etdik ki, bu şəkil 4-ə bərabərdir. Bizdən də bu şəklin qiyməti soruşulurdu. Deməli, sual 4-ə bərabərdir. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.